Hal-hazırda müxtəlif versiyalar yayılmaqdadır. Söhbət Amerika Birləşmiş Ştatlarının İsrailin İrana hücumlarından və Trumpın İranı təslim eləməyi oradakı rejimi İslam Respublikasını dəyişib, Unitar Respublika və sair və yaxud da Federasiya boşluğunu qurmaq sürətlərinin yavaş-yavaş axsamaqda olduğundan gedir. İndi deyirlər ki, Trump İranla müharibədə çox elədə bilmir, çünki İran təslim olmur. Ali rəhbəri Ali Xamneyinin ölməyinə baxmayaraq, oğlu Müştabanı gətirdilər. Daşı Müştaba öldürülsə, Ruhullah Xomeyninin nəvəsini gətirə bilərlər. O biraz islahatçıldır. Mən siz Pezeşkiyə kimi söhbət ondan gedir. Hər halda İran təslim olmur. İran deyir ki, mənim enerji obyektlərimə zərbə endirsən enerji obyektlərimə. Mən də sənin və bölgədəki bütün tərəfdaşlarının enerji obyektlərini söndürəcəm və yaxın şərqi zülmətə qərq edəcəm. Belə iddialar var. Buna görə də Hörmüz boğazı, əsas İranın silahlarından biri Hörmüz boğazıdır. Yəmən Husilər də Bəndər Abbas limanını bağlasalar, dünya iqtisadiyyatı şaxlanacaq. Bizim neftimiz bir şey ki, Azəri Light nefti $110, kesib $120 yaxınlaşır qiyməti sərf etmirəmsə. O Brent, Bitay markalı o neft markalarından danışmıram, onlar da bahalaşır, $100 yaxınlaşırlar qiymət etibarından, qazın da dəyəri artır. Bu isə qazı, nefti olmayan Avropa üçün tənəzzülün dibi deməkdir. Elə buna görə də Avropa ölkələri, Amerika Birləşmiş Ştatları və Benjamin Netanyahu və Trumpın koalisiya çağırışlarına soyuq, ilıq yanaşmırlar, belə deyim də, soyuq yanaşırlar. Nəyə görə? Çünki Trump onsuz da Avropanı çöktürmək istəyirdi və fikirləşirlər ki, biz Trump'ı çöktürək biraz Amerikanı, çünki belə deyim də, martın 22-sinə qədər, fevralın 28-dən martın 22-sinə qədər İranda xərclədiyi pul məbləği ən azı $27 milyard.